Bakıdakı tezeler çıxır, özlərini Peyğəmbərə elan edənlər. Onların forumları danışırlar ve soruşuram ki, siz biz nə üçünüzü rəsul nəbə adlandırırsınız? Bir, çünki deyir ki, o Quran-ı kəndə Allah'da olunur ki, Allah'a ve rəsuluna itaat edin. İndi deyirsən, hansı rəsula itaat edirsən? Deyir, qəbirdəki rəsula itaat edirsən. Onlardan birinə sual vermişdim. Ayə gətirəndə ki, ya yuhəlləzinə əmənu atiullah və atiur rəsul, Allah'a ve rəsuluna itaat ilə. Dürhan da Resul'a itaat edildi, mən de itaat edirəm de bu Resul'a. Bir ayə gətirdim, cavab verə bilmədi. Qul. Xitab kimədir? İn kuntum tuhibbun Allah. Əgər Allah sevirsinizsə, fəttəbi'uni. Mənə tabə olun. Yuhibbikum Allah və yəxfir ləkum fənubakum. Çıxdı arada. Yəni ayədə xitab Peyğəmbərədir. Allah Azəbə Cəllə deyir, qul. De ki, ey Peygamber, yani ya Muhammed, de ki, in kuntum tuhubbun Allah, şart koyur. Eğer Allah'ı sevirsinizsə, fəttəbi'uni, mənə tabi olun. Mənə, başkasına yok. Ki Allah sizi sevsin və sizi bağışlasın. Onlar deyirlər ki, de sözü orada Muhammed Ali Sakin'le sağlasın. Onlar deyir, de hamilet deyir ki, mənə deyir, Ələskiyə deyir. Yaxşı, əla. Gözəl. Gözəl. Onlara sual, onlara sual. Bax. Bu Ələsgər var ha. Onu kim təyin etdi? Yox, otururuq. Bu sual da əla sualdır. Onların əlaltılarını sualdır. Dinən ki, bu çıxdı ki, mən də Rasulam. Və bu xitablar mənədir. Hacan çıxdı bu? Tutaq ki, 13 il bundan qabaq, 15 il bundan qabaq harada idi bu adam? Qulaq, sual. Buna vəh gəlir ya yox? Nə deyirlər? Gəlir. Gəlir? Mən onunla bir soruqa təsəm, mən əvvəl şiyə idim, sonra qaxtardım, getdim əvvəl ki, vəh gəlirsə, qulaq, vəh gəlirsə, qulaq, vəh gəlirsə, bəs özlərinə gələn vəhə niyə tab olmurlar? Bəs niyə yazmıyorlar kitabsa? Açıqlaması mənim vəhlə gəlir. O vəhli niyə yazmırlar? Deyim, niyə nəmiş yazıq deyir. Mən deyir, bilmirəm də. Deyir, məsəl üçün, mən ona dedim ki, Allah subhanahu taala ki, və belə dinən onlara. Dinən, məsələn, bu Ələsgərdən qabaq var, ha, Ələsgərdən qabaq. Bəs harda idi bu rəsullar? Sən bu dünyanı götürək. Bir 15 il bundan qabaq yox idi rəsullar. Yəni, vəh kəsilmişdi. Aydın məsələdir, yəni, belə başqa variant qalmıyıb da. Yaxşı, maraqlı bir şey. Namaz qılanda niyə əllərini bağlayırlar? Hə, ruku edənlərlə birgə ruku edir. Yox, ona görə, mən onu soruşmuşam ki, əlinizi niyə bağlayırsınız? Orada o mənə formda ayırır. Ötək o yox, ha, başqa iki dən səzlə niyə edirlər? Onu soruşuram ki, əlini bağlanmağa deyir ki, ona görə ki, Quranda Allah da olur ki, hər kəs Allahın yanına qul kimi gələcək, Rəhmanın qarşısına. Nədə? Qul kimi gəlmə necə olur, əlisinə də olur da. Yaxşı, niyə iki dən səzdə edirlər? Onlar Muhammed qəbul edirlər. Niyə iki dən səzdə edirlər? Deyir ona, bax, belə gələr da. Ha, belə əmr olunur, mən deyirəm. Qızın qardaş, bir deyəm, bir zahirə Quran bilir ki, zahir ona qarif deyirdi ki, Şeytan bəhli. Deyirsən, Peyğəmbər sənə deyirlər. Deyirsən, bu ehtiyac yoxdur, yəni bağlar. Kafir. Belə insanlar, qıraq tərəfdən mailləşən insanlardır. Bilə-bilə salınır cəmiyyətin içində və salam. Yəni, xüsusi insanlar var bu dəqiqə. Elə bil, tək bu tipli yox. Məsələn, ateist tipli insanlar var. Girirlər İslami saytlara, İslami forumlara. Və orada Qurana qarşı və Allah Azəbə Cəllə qarşı şübhələr, ateist fikirli adamlar, bunları xüsusən yetişdiriblər. Hansı ki, o insanlar günləri, məsələn, gündə bunun işi var. Gündə, məsələn, 5 saat forumda oturmalıdır. Ailəsi var. Hardan qazanır? Gündə 5 saat alsa, bunun işidir. Girdi otağa, evli iş yerinə girdi. 5 saat... 4 dənə, 5 dənə saatdə işləyir. Ailəsini kim dolandırır? Zəkat kənarı. Aydın, yox, şeydən danışıram. Ateist fikirli adamlardan. Həmçinin bunlar olsun. Qıraqdan yetişdirilmiş adamlardır. İxlasla.com saytı tərəfindən təqdim olundu.